Avuzar Beethoven appassionata çaldı. Ben artık 3 dakika sonra dedi ki ben bu kişiyle evlenmeliyim. Ben bütün Azerbaycan yemekler seviyorum. Ama elbette dolma çok tatlıdır. Kerem'de çok güzel dolma pişirir. Anamdan öğrendim. Değerli. Toyumuzdan önce anam Kerem'e bizim rekslerimizi nece oynandığını gösterdi. Çok güzel. Kerem bana dedi ki bir mahnı besteleyeyim. Görünce teksti, metni Azerbaycan güzelsen ve bizim dilimizde. Ve ben düşündüm ki Azerbaycan güzeldir. Bu dəfə də ənənəmizə sadiq qaldıq, amma fərqli bir formatda musiqi və sevginin bir araya gətirdiyi cütlüklə qarşınızdayıq. Ürəyində Azərbaycan sevgisi olan, dövlət himnimizi və mahnılarımızı dünya səhnələrində ifa edən Alman Kubalı sənətçi Karen Danger Manafzadə və həyat yoldaşı, beynəlxalq müsabiqələr laureatı, piyanoçu, dirijor və bəstəkar Abuzər Manafzadənin həm uğur, həm də sevgi hekayəsi ilə tanış olacaq. Abuzər bəy və Karen xanım Avstriyada yaşayırlar. Ona görə də biz onlarla onlayn üzərindən video bağlantı vasitəsilə söhbət edəcəyik. Xoş gördük sizi. İlk olaraq istərdim qısa bir təqdimatla başlayaq. Salam, mən Karen Dencəmanovsadım. Mən Alman Kubalı vokalist və aktrisayam. Və mən Abuzər ilə Viyana'da yaşayıram. Hər kəsə salamlar. Mən beynəlxalq müsabiqələr laureatı, piyanoçu, dirijor, bəstəkar Abuzər Manovsadəm. Artıq 8 ildir ki Avstriyanın paytaxtı, gözəl Viyana şəhərində həyat yoldaşım Karen ilə bərabər yaşayırıq. Və mən burada böyük dirijorları yetişdirən Viyana Musiqi və Səhnə Sənətləri Universitetinin dirijorluq fakültetini qazanan və 2 il öncə buranı başarı ilə bitirən ilk Azərbaycanlı tələbə oldum. Və əlbəttə ki, bununla fəxr edirəm. Eyni zamanda Linz şəhərində Anton Bruckner adına universitetdə piano magistr təhsilimi tamamladım. Beynəlxalq müsabiqələrdə bir çox mükafatlar qazanmışam və dünyanın hər yerində həyat yoldaşımla bərabər, ailəmlə bərabər konsertlər verməyə, bayrağımızı dalğalandırmağa və ölkəmizi layiqincə təmsil etməyə çalışırıq. Abuzər bəy, istərdim sevgi hekayənizdən danışasız. Karen xanımla harada tanış oldunuz, evlilik təklifi, onun razılığı, toy qərarı, hamısı bizə maraqlıdır. Lütfən bölüşərdiniz. Mən onun gülümsəməsinə, onun xarakterinə, gözəl ürəyinə, belə deyək, vuruldum. Və yaxın bir zamanda mənim konsertim var idi. Mən Karen'ı konsertimə dəvət etdim. Bəli, Avuzar Beethoven appassionata çaldı və Avuzar çox gözəl çaldı. Mən artıq 3 dəqiqə sonra dedi ki, mən bu kişi ilə evlənməliyəm. Bəli, bu qədər sürətli oldu bizim tanışma hekayəmiz. Biz 2 il müddətində bir-birimizi tanıdıq və sonra mən Salzburg şəhərində, Mozart'ın doğduğu Salzburg şəhərində bir Karen'a bir sürpriz etdim və dedim ki, Karen, hazırlaş, bir yerə gedirik və onun heç bir şeydən xəbəri yox idi. Və biz qatar ilə Salzburg şəhərinə getdik. Bütün gün orada şəhəri gəzdik, muzeylərə getdik və s. Sonra bir gözəl bir restoranda, bir 360 dərəcə Salzburg'u hər yerini görən bir gözəl bir restoranda. Bəli, bir Abuzar çox nervöz idi. Bütün gün. Çox həyəcanlı idim, çünki mən əslində heç konsertlərdə bəlkə o qədər həyəcanlanmıram. Amma gerçəkdən, əlbəttə ki, bu önəmli bir addımdır bir insanın həyatında və mən olduqca həyəcanlı idim. Və Karen'ın anası Kubalıdır, atası Alman idi. Onun üçün mən ona bir gözəl bir sürpriz etmək istədim və İspan dilində Eres el amor de mi vida, quieres casarte conmigo? Yəni, sən mənim həyatımın eşqisən və mənimlə evlənərsən, ondan soruşdum və o mənim evlilik təklifimi qəbul etdi. Bəli, çox gözəl, çox özəl an idi.
Ay canım. Kerin xanımın tanışlıqla bağlı hansı xatirələri var, təəssüratları var? Toy harda baş tutdu bu arada? Bizim ilk toyumuz Viyana'da idi və büyük toyumuz Bakıda idi. Çox gözəl idi, çox böyük patar ilə idi. Bəli, əlbəttə bizim Viyana'da artıq bəlli dostlarımız var, çevrəmiz var və biz ilk toyumuzu burada keçirdik və daha sonra bütün qohum əqrəbalar Bakıda, Azərbaycanda yaşadığına görə bir böyük toyda orada bir hardasa 300-500 nəfər insan var idi əlbəttə. Bütün tanışlar, dostlar sağ olsunlar buyurdular, toyumuza gəldilər və böyük toyumuzu da bəli, böyük çapda toyu belə deyək, orada Bakıda keçirdik. Abuzər bəy, ailəniz, xüsusilə də ananız bu qərarı necə qarşıladı? Kerinlə evlənmə düşüncəsini mən ilk dəfə ailəmlə paylaşdığımda onlar bunu olduqca pozitiv bir şəkildə qarşıladılar. Bizə hər zaman ailəmiz bu məsələdə deyib ki, sevdiyiniz, istədiyiniz insanla əlbəttə ailə həyatı qurmalısınız. Çünki bu sizin həyatınızdır. Və əlbəttə millətindən asılı olmadan önəmli olan yaxşı insan olmaqdır, gözəl ürəyə sahib olmaqdır. Hansı ki, Kerində bu xüsusiyyətlərin hər biri var. Və biz çox xoşbəxtik. Kerin xanım artıq Azərbaycanca çox yaxşı öyrənib və maraqlıdır. İlk vaxtlar gəlin qaynana hansı dildə yola gedirdilər? Mən sonunda artıq biraz Azərbaycan dili öyrəndim. Və öncə mən əlbəttə Abuzərin anası ilə ingiliscə danışdım. Amma çox şükür biz indi bərabər artıq Azərbaycan dili də danışa bilirik. Kerin xanım müsahibələrin birində qeyd edir ki, toyumuzdan öncə Abuzərin anası mənə Azərbaycan xanımlarının necə rəqs etdiyini göstərmişdi və bizə də maraqlıdır, istərdim bu detaldan da danışaq. Kerin uşaqlıqdan balet ilə məşğul olub, amma toyumuzdan öncə anam Kerinə bizim rəqslərimizi necə oynandığını göstərdi. Çox gözəl. Əlbəttə Kerin çox talantlı olduğuna görə həmən onu öyrəndi və toyumuzda bizim rəqslərimizi də oynadı. Abuzər bəy, bəs evdə hansı dildə danışırsınız? Evimizdə bir çox dillər danışılır. Əlbəttə Avstriyada, Viyana'da yaşadığımıza görə alman dili çox önəmlidir. Mən artıq alman dilini öyrənmişdim, amma təbii ki, həyat yoldaşım alman olduğu üçün evdə davamlı alman dilində danışmaq böyük bir praktika oldu, belə deyək. Amma eyni zamanda əlbəttə ingilis dilində danışırıq, Azərbaycan dilində danışırıq. İspan dilini mən hələ çox yaxşı bilmirəm. Amma onun xaricində bəzən Türkiyə türkçəsi ilə də danışırıq. Çünki ailəm artıq hardasa 25 ildir İstanbulda yaşayır və mən özüm də Viyana'dan öncə 16 il İstanbulda yaşadım. Onun üçün rahatlıqla, səlis bir şəkildə Türkiyə türkçəsində də danışa bilirik. Bəli, çox dil var burada. Maraqlıdır, Kerin xanım milli mətbəximizdən xüsusi olaraq hansı yeməklərə müraciət edir? Mən bütün Azərbaycan yeməklər sevirəm, amma əlbəttə dolma çox dərlidir. Və paxlava. Kerin də çox gözəl dolma pişirir. Anamdan öyrəndim. Bəli. Bəli, Azərbaycan mətbəxi əlbəttə ki, çox gözəldir. Kerim də gözəl yemək pişirir. Mən də yemək pişirməyi və yeməyi sevirəm. Bəli, Azərbaycan mətbəxinə də hər zaman önəm veririk. Kerin xanım, Azərbaycan musiqilərindən ən çox bəyəndiyiniz hansıdır? Yəni, hansı musiqimiz sizin yaradıcılığınızda bir təsir göstərib? Xüsusilə burada siz Abuzər bəyin Xocalıya əsərindən də danışa bilərsiniz. Bu əsər sizə necə təsir etdi? Mən əlbəttə Üzeyir Hacıbəyov, Fikrit Əmirov, Rauf Hacıyev çox-çox sevirəm. Çox gözəl repertuar var. Bu bir çox çətin sualdır. Hansı musiqi ən gözəldir, çünki bütün repertuar çox möhtəşəmdir. Amma əlbəttə Üzeyir Hacıbəyov, Üzeyir Hacıbəyovdur. Bəli. Dahi bəstəkarımız Üzeyir Hacıbəyli. Kerin, sənin üçün ən özəl hansı əsərdir Azərbaycan repertuarında? Canım, çox çətin sualdır. Mən hər zaman deyirəm, gerçəkdən mən cavab verə bilmirəm. Ən özəl əsər hansıdır sənin üçün? Mən düşünürəm ki, ana çox gözəl mahnıdır. Və əlbəttə, ey əziz anam, Azərbaycan.
Ama bütün repertuar. Bu ne diyebilirim? Çok çetindir. Yeah. Abu Zer bir çok özel eser besteledi Xocalı'ya. Ve ben Xocalı'ya ilk defa YouTube'da izledim. Ama bu 7 yıl önceydi. Bu zamanda ben hiçbir şey Xocalı'dan bilmedim. Ama ben bu eser izledim ve ben ağladım. Ve ben Abu Zer'e zeng ettim. Ben dedi ki Abu Zer çok çok güzel mahnıdır. Belli ve sonra Abu Zer bana explained me. Ben Xocalı soykırımı hakkında Kerin'e danıştım. Elbette ki. Ve o artık bu meseleni anladı. Xocalı eserini ben 2015 yılında ilk defa İstanbul'da seslendirdim ve sonrasında bugüne kadar dünyanın her yerinde, yani Amerika'da, Asya'da, Türkiye'de, Azerbaycan'da, Avrupa'da 200'den çok konserde ifa etmişim. Bildiyiniz kimi Kerin xanım müxtəlif dillərdə, həmçin Azərbaycan dilində də mahnı bəstəliyib. Həmin bəstədən də danışmağınızı rica edirəm. Mən keçən il bir yeni mahnı bəstələdim. Azərbaycan gözəlsən. Bu musiqi və sözlər məndən idi. Və mən düşündüm ki, mən nə yaza bilirəm? Və mən düşündüm ki, Azərbaycan gözəldir. Buna görə Azərbaycan gözəlsən. Bəli canım. Bu eserin, bu mahnının çok güzel bir hikayesi var. Ben bir gün eve geldim ve Kerim bana dedi ki bir mahnı besteleyeyim. Ve ben düşündüm ki ya İngiliz dilinde ya Alman dilinde bir mahnıdır. Fakat sonra görünce teksti, metni Azerbaycan güzelsen ve bizim dilimizde benim için çok büyük bir sürpriz oldu. Çünkü sözler ve mahnı o kadar güzel idi ki biz artık orada hiçbir sözleri değiştirmek mecburiyetinde de kalmadık. Yani olduğu gibi. Bir küçük düzelişler elbette olur her zaman ama bile bir gerçekten çok büyük bir değişikliği olmadı ve Kerim bu mahnını Ulu Önder Heydar Aliyev'in anadan olmasının 100 illiğine ithafen bestelediğini söyledi ve biz bu mahnıya bir klip de çektik. Abu Zer bəy, həyat yoldaşınız Kerim Manavzadənin Slovakiya-Azərbaycan maçında dövlət himnimizi səsləndirməsinin bu qədər diqqət çəkəcəyini gözləyirdinizmi? Yəni necə reaksiyalar oldu? Ümumiyyətlə bu barədə daha geniş danışmağınızı rica edirəm. Slovakiya Futbol Assosiasiyası Azərbaycana belə bir jest etmək istədi. Millətlər arası liqa UEFA-nın futbol oyununda və Bratislava'dakı səfirliyimiz mənə zəng etdi. Bir tanınmış bir musiqiçi kimi mənim fikrimi almaq istədilər və mən həmən yoldaşımın adını verdim. Dedim, düzdür, Kerim Azərbaycanlı deyil, amma Azərbaycan himnini artıq dəfələrlə dünyanın bir çox yerində səsləndirib və hər zaman böyük qürur hissləriyle səsləndirib və əminəm ki, bunu yenə böyük bir qürurla səsləndirəcək və onlar da sağ olsunlar bu təklifi qəbul etdilər. Orada təxminən 15 minə yaxın insan var idi. Və live stream ilə. Bəli, canlı yayında idi. Amma mən gerçəkdən Kerin'in həyat yoldaşı olaraq, bir Azərbaycanlı olaraq çox qürur duyuram ki, o bizim himnimizi belə ürəkdən bu gözəl hisslərlə səsləndirdi və Azərbaycan xalqına, millətimizə də təşəkkür edirəm ki, sosial mediada çox gözəl bu reaksiyalarla bu məsələni qarşıladılar.
Abuzer bəy, bildiyimiz kimi atanız İslam Manafol Türkiyədə yaşayır. Oradakı hazırki fəaliyyəti barədə də məlumat versəniz xoş olar. Mən əlbəttə çox şanslıyam musiqiçi bir ailədən gəldiyim üçün. Atam Azərbaycanın əməkdar artisti, dünya şöhrətli piyanoçu İslam Manafov hal-hazırda İstanbulda yaşayır. Anam Şükrifə Manafova və bacım Turan Manafzadə ilə birlikdə. Atam dünyanın hər yerində konsertlər verir, bugünə qədər yüzlərlə tələbələr yetişdirib və əlbəttə ki, bizim üzərimizdə də çox böyük əməyi var və dediyim kimi çox şanslı ki, elə bir möhtəşəm virtuoz piyanoçunun əllərində yetişmiş olmaq əlbəttə ki, bizim üçün çox böyük bir avantajdır. Bu ildə buradan da dinləyicilərimizə də bir gözəl xəbər, müjdəli bir xəbər verim. Atam bu il Heydər Əliyevin Ulu Öndərimizin doğumunun 101 illiyi səbəbiylə Azərbaycanda 101 konsert proqramı ilə çıxış edəcək. Abuzer bəy, yeri gəlmişkən sizin ananız da musiqiçidir. Onunla bağlı ancaq məlumatları azdır. Ananızla bağlı da eşitmək xoş olardı bizə. Belə bir söz var, bilirsiniz. Hər başarılı ərkəyin arxasında bir xanım dayanır. Bizim ailəmizin də arxasında əlbəttə ki, anam Şükrifə Manafova, piyanoçu, piyano müəlliməsi, beynəlxalq arenada artıq başarılar əldə edən tələbələr yetişdirmiş bir piyano müəlliməsidir və bizim bərabər çıxışlarımız da olur əlbəttə anamla bərabər və bacım Turan Manafzadə, Azərbaycanın əməkdar artisti, o da mənim kimi piyanoçu, bəstəkar və Azərbaycanın ilk xanım dirijorlarından birisidir. Mənim bir çox əsərlərimi də səsləndirib bugünə qədər Azərbaycan musiqi tarixində Balaban və Simfonik Orkestr üçün yazılmış ilk konsertin də müəllifiyəm və bu konsertin Bakıdakı premyerasını, Azərbaycandakı premyerasını da məhz bacım Turan Manafzadə dirijorluq edib. Bizi bugün dəvət etdiyiniz üçün, bu gözəl və maraqlı söhbət üçün sizlərə təşəkkür edirik. Gözəl xalqımızı Viyanadan salamlayırıq. Çox-çox sağ olun. Maraqlıdır. Siz, xanımınız, atanız və bacınızın birgə Qarabağda konserti keçirilə bilərmi? Yəni, bununla bağlı hər hansı təklif almışsınız və ümumiyyətlə, belə bir arzu və hədəfiniz var? Ailəmizdə hər kəs musiqiçi olduğu üçün biz bugünə qədər dünyanın bir çox yerində bərabər konsertlər vermişik. Hətta bəzən olur ki, sırf konsert səbəbiylə bəzi şəhərlərdə bir-birimizi görürük uzun bir müddətdən sonra və bugünə qədər çox çıxışlarımız olub və maraqlı çıxışlarımız olub. Bir piyanoda 4 əl, 6 əl, hətta 8 əl anamla bərabər və kirin oxuyub, mahnılarınızı səsləndirib, Azərbaycanın gözəl bəstəkarlarının gözəl əsərlərini səsləndirib və bərabər çıxışlarımız olub. İrəliyə dönük də çox gözəl layihələrimiz var ailəcə, əlbəttə ki. Və təklif gəlməsi durumunda böyük bir məmnuniyyətlə gəlib əlbəttə Azərbaycanda, Qarabağda da konsertlər verməyi çox arzu edərik. İnşallah.